Çünkü İdrac Abbasov'u Abbasov birbaşa Rəşad Əliyevin göstərişiylə yəni tapdalandı orada. Jurnalist İdrac Abbasov, SOCAR Təhlükəsizlik Xidmətinin rəhbəri Rəşad Əliyevin sifarişi ilə döyülüb. Bu haqda Kanal 13-ə müsahibə verən SOCAR Təhlükəsizlik Xidmətinin keçmiş əməkdaşı Ruslan Cəlilov danışıb. Ruslan Cəlilov buna səbəbin İdrac Abbasovun SOCAR'ın qanunsuz olaraq satdığı torpaqlar və tikintilər haqqında araşdırmalar etməsi olduğunu deyib. O tədbirdə ad ba ad deyə bilərəm kimlər olub. Ona görə ki, yox, mən nəsə sıxıntı hesab edirəm, yox. Prosto demək də istəmirəm, çünki o düz çıxmaz. Ancaq faktiki olaraq Rəşad Əliyevin zakazı olub İdrac Abbasova. Çünki İdrac Abbasov birbaşa Rəşad Əliyevin göstərişi ilə yəni tapdalandı orada. Çünki mən daxili tədqiqatda idim onda. Daxili tədqiqatda hər an məlumat gəlirdi ki, yəni evə girdilər, həyətdə İdrac Abbasovun anası olub, anasını itələdilər, anası yıxıldı, yaşlı arvad olub. Daha oradan dedilərsə, arvad, qoca arvadla işimiz olmasın, ölüb eləyər nəsə belə bir şey. Sırf bilməm, həyətdə uşaqlar var idi, uşaqlar qorxmuşdular. Və orada İdrac Abbasovun möhkəmcəsinə döyülməsinə birbaşa Rəşad Əliyev öz otağından yox, daxili araşdırma şöbəsinin binasından göstəriş verildi ki, tapdalayın deyildi o şərəfsizi, bütün nəyimiz var, nəyimiz yox, yəni bu ərazilər üzrə tikintilərlə bağlı. Bilirsiniz ki, SOCAR həm də SOCAR-ın Təhlükəsizlik İdarəsi qaranlıq işlərdən savayı, həm də ki, Dövlət Neft Şirkətinin ərazisində tikintilərə nəzarət edirdi.